Axşamınız xeyir olsun. STV xəbərin zamanıdır. Saatlarınız 19:00-ı göstərir. Biz isə sizə bir sıra məlumatları təqdim etmək üçün buradayıq. Son araşdırmalar göstərir ki, qırmızı və işlənmiş ət yeməkləri ürək xəstəliyi riskini artıra bilər. Belə ki, koronar ürək xəstəliyi damarların darlığı, infarkt və digər sağlamlıq problemlərinə səbəb olan bir vəziyyətdir. Bəs bu qırmızı işlənmiş ət dedikdə nə nəzərdə tutulur? Təbii ki, kalbasalar nəzərdə tutulur. 9 milyon insanı öldürür təqribən hər il. Bu barədə təbii ki, səhiyyə sisteminə ağır yük düşür və bu barədə məlumatı Ümumdünya Səhiyyə Təşkilatı verib. Amma indiyə qədər kalbasa və digər emal olmuş ətlərin yeyilməsinin zərərli olub-olmadığı aydın deyildi. Lakin araşdırmalar göstərir ki, əksər xəstəliklərin yaranmasına birbaşa mənbə elə kalbasalardır. İşlənmiş qidalar müxtəlif xəstəliklərə yoluxma riskini artırır. Bunlara xərçəng, ürək damar xəstəlikləri və böyrək xəstəlikləri daxildir. Bu qidalar yüksək miqdarda doymuş və yağ kalori ehtiva edir. Ona görə də qəbulunuzu məhdudlaşdırmaq vacibdir. Daha çox işlənmiş ət yemək xərçəng riskini artıra bilər. Bu məhsulların bir çoxunda təzə ətdə olmayan yüksək miqdarda duz və kimyəvi maddələr var. Bundan əlavə bu qidaların uzun müddət böyük miqdarda istehlakı xroniki xəstəliklərin riskini artırır. Bunun əvəzinə təzə tam qidalar yeməyə və kalbasa qəbulunu məhdudlaşdırmağa diqqət yetirin. Təqiqatlar kalbasa istehlakının xərçəng və vaxtından əvvəl ölümlərlə əlaqələndirir. Əslində, gündə cəmi 50 qram kalbasa yemək prostat vəzi və mədaltı vəzi xərçəngi riskini 21%-ə qədər artırır. Bundan əlavə, gündə 20 qram kalbasa istehlakı döş xərçəngi riskini artırır. Ümumiyyətlə, ət məhsulu yaxşı olar ki, təzə ət məhsulundan istifadə etsinlər və çox işlənmiş ət məhsullarından istifadə etmək tövsiyə olunmur. Amma yenə də təbii ki, birinci növbədə mənşəyi bəlli olan yerdən almaq lazımdır və markalanmaya diqqət etmək lazımdır. Markalanma çox önəmlidir. Burada istehsalçı şirkətin bütün məlumatları ilə yanaşı, eyni zamanda məhsulun içində əgər mal əti və yaxud digər bir ətlərdən hazırlanan kalbasadırsa, məhsulun 70%-ni həmin məhsul təşkil etməlidir və digər 30%-i artıq köməkçi məhsullardan olmalıdır. Əgər belə deyilsə, 70-dən aşağıdırsa və yaxud da bu faizlər özünü əks etdirmirsə, bu zaman həmin məhsul keyfiyyətsiz məhsul sayılır. Son araşdırmalar göstərir ki, qırmızı ət və kalbasada xərçəng riski daha yüksəkdir. Araşdırmalar həmçinin bu ətlərin tərkibində nitrit adlanan kanserogen kimyəvi maddələrin olduğunu göstərib. Bu birləşmələr ət yüksək temperaturda emal edildikdə və isti sahələrə təmasda olduqda əmələ gəlir. Bu kimyəvi maddələr bağırsaqdakı hüceyrələri zədələyə və xərçəng riskini artıra bilər. Ümumiyyətlə bildiyimiz kimi kalbasa məhsulları, sasika məhsulları üzəri örtülü, paketlənmiş şəkildə satılır. Ancaq açdıqdan sonra təbii ki, üzərində yapışqanlılıq varsa, sürüşkənlik varsa, rəngində bir cinsillik yoxdursa və yaxud da bulanıq rəng varsa, bu zaman onun xarab olmasının əlamətləri görünür və yaxud da bu əlamətlərin heç biri yoxdursa, qəbul etdikdə ağızda turşuluq, acılıq dadı hiss olunursa, bu kimi qidaların qəbul olunması tövsiyə olunmur. Qeyd edək ki, kalbasa məhsullarının əksəriyyətində yüksək miqdarda natrium var və bu sağlamlığınız üçün kifayət qədər zərərlidir. Tövsiyə olunan gündəlik natrium qəbulu 2300 mg-dır. Daha az natrium olan bir pəhriz idealdır. Natrium yüksək təzyiq üçün risk faktorudur. Tipik bir kalbasa bağlantısı təxminən 13 qram doymuş yağ ehtiva edir. Bu, ümumi kalorinin təxminən 5%-dən 6%-ə qədərdir. Bununla belə bu yağlar xolesterin səviyyəsini aşağı tutmağa kömək edir və hətta qan təzyiqini aşağı salmağa kömək edə bilər. Bununla birlikdə kalbasa ilə əlaqəli bir çox başqa sağlamlıq riski var. Bundan əlavə yüksək ət istehlakı piylənmə riskinin artması ilə əlaqəlidir. Təhqiqatlar nəticəsində məlum olub ki, işlənmiş ətin tərkibində xərçəng riskini artıran kanserogenlər var. Bundan əlavə işlənmiş ət yüksək miqdarda doymuş yağ və xolesterin ehtiva edir. Bunlar bütün dünyada ölümün əsas səbəbi olan ürək damar xəstəlikləri ilə bağlıdır. Bərit Yusif, Tapdıq Afətoğlu, STV Xəbər. Maraqlı faktlardan birini danışacağıq. Belə ki, bir-birlərinə inək peyini ataraq günahlardan təmizlənirlər. Bunu kim edir? Bunu Hindistanda qəribə festivalda Hindistanın Komatapura kəndinin sakinləri hər il olduğu kimi elə bu ildə qəribə ənənələri ilə gündəmə gəliblər. Belə ki, onlar bir-birlərinin üstünə inək peyni atıblar. Hindistanlıların bir çoxu hesab edirlər ki, bu yolla öz əcdadlarının günahlarını yuyurlar.
22-ci əsr və bu şəkildə bir düşüncə. Bu ənənənin 18-ci əsrin ortalarına aid olduğu güman edilir. Başlamazdan əvvəl kahin peyin yığınının qarşısında xüsusi bir mərasim keçirir. Festivalı izləmək üçün hər il Hindistanın müxtəlif bölgələrindən və hətta deyim ki, xaricdən də yüzlərlə turist gəlir. İşləri yüzləri yox deyib bu turistlərin. Unutqanlıqdan başlayacaq, əslində bütün yaşlarda, müxtəlif yaş kateqoriyalarında rast gəlinən bir haldır. Deyək ki, səbəbləri nələrdir, səbəblərindən yarana bilən bir vəziyyətdir, nə səbəbdən? Təbii ki, yaşla bağlı səbəbdən. Biz unutqanlıq deyəndə əslində əqli fakültələrdəki bütün idrak funksiyalarını nəzərdə tuturuq. Aşağı yaş qrupunda xüsusilə gənclərdə kəllə beyin travmalarından sonra, xüsusilə də deyim ki, yol nəqliyyat hadisələri, idman zədələrindən sonra əqli fakültələrdə, yəni gənc yaşlarda yaranan problemlərdən biri olan kognitiv funksiyalarda ciddi problemlər ortaya çıxa bilər. Unutqanlıq haqqında daha bilmədiyimiz nələr var? Sujetdən izləyək. Həmişə hər şeyi hara gəldi qoyursan, sonra da axtarırsan. Aha budur, onu yenə çarpayının altına atmasan. Belə sözlər yəqin ki, bir çoxlarına tanış gəldi. Çünki çoxumuz bəzən bu şəkildə öz-özümüzlə danışırıq. Ələxsus da tək olanda. Lakin küçədə gedərkən və ya ofisdə oturduqda alış-veriş etdikdə də öz-özüylə danışanlar az deyil. Bəs bunun səbəbi və məqsədi nədir? Bu bəzən diqqətimizi toplamağa və ya hansısa problemi həll etməyə yardımcı olur. Bəzilərinə dəlilik kimi görünsə də, bu halın əslində dahilik əlaməti olduğu qeyd edilir. Diqqət edildikdə əksər dahilərin öz-özüylə danışdığını aşkar etmək olar. Bunun üçün ən böyük mütəfəkkirlərin monologlarına, məşhur şairlərin şeirlərinə, tarixə göz gəzdirmək yetərlidir. Məsələn, Albert Einstein həmişə özüylə danışıb. Çox zaman həm yaşlıları ilə söhbətdən qaçan Einstein özüylə söhbətdə bir cümləni bir neçə dəfə təkrar etməyi xoşlayıb. Alimlərin fikrincə insanın özüylə danışması beynin daha effektiv işlər görməyə sövq edir. Uşaqlıq dövründə öz-özüylə danışan uşaqlar daha tez inkişaf edir. Onlar digərlərindən əvvəl öz ayaqqabılarının bağlarını bağlayır, məktəbdə çox yaxşı oxuyur, daha çox söz bilir və hecaların köməyi olmadan sərbəst oxumağa daha tez öyrənirlər. Nəzərə alsaq ki, uşaqlar böyükləri dinləyərək və onları təqlid edərək danışmağı öyrənirlər, onda onların özü ilə danışmaq vərdişini valideynlərdən götürdüyünü söyləmək olar. Bu səbəbdən də ailədə və uşaqlarınızın yanında özünüzlə danışmağı unutmaya bilərsiniz. Öz-özünüzlə söhbət fikri cəmləməyə yardımcı olur. Əgər fikirlər dağınıqdırsa və onların cəmlənməsinə ehtiyac varsa, buna nail olmaq üçün ən sadə üsul düşündüklərini yüksək səslə ucadan deyilməsidir. Buna əlavə olaraq psixoloqlar bildirirlər ki, ucadan dilə gətirilən suallar əsəbləri sakitləşdirir. Buna görə də əgər sizi nəsə narahat edirsə, bunu ucadan dilə gətirin. Bu rahatlamanı təmin edəcək. Psixoloqlar onu da qeyd edir ki, problemlərin ucadan dilə gətirilməsi həmçinin ciddi və çətin qərarın qəbul olunmasına da yardımcı ola bilər. Öz-özünüzlə danışmaq sizə qarşınıza qoyduğunuz məqsədlərə çatmaqda da kömək edə bilər. Həyata keçirəcəyiniz işlərin siyahısını tutmaq və birbaşa onların reallaşmasına çalışmaq çox yorucudur. Ancaq siz onları ucadan səsləndirsəniz, bu həmin işlərin reallaşmasına öz təsirini göstərəcək. Beləliklə də hər addım daha asan, qısa müddətli görünəcək. Psixoloqlar bunu belə izah edir ki, siz öz məqsədləriniz haqqında ucadan danışdıqda diqqətinizin cəmlənməsinə daha asan olur. Üstəlik siz öz niyyətinizi sözlərlə daha da möhkəmləndirir və emosiyalarınızı idarə edirsiniz. Beləliklə də beynin bu məqsədlərdən yayılması çətin olur. Özünüzlə danışmaqdan çəkinməyin. Daxili səsinizi dinləyin. Təklikdə qaldıqda özü ilə danışmağı xoşlayanlar çoxlarına qeyri-normal görünsə də, əslində əksəriyyətində ağıllı və effektiv insanlar olurlar. Onlar öz daxili səslərinə qulaq asmaq üçün sərf etdikləri zamana təəssüflənmir və adətən müsbət nəticə əldə edirlər. Bərit Yusif, STV Xəbər. Və indi isə, demək olar, hamımızın sevdiyi antibiotiklərdən danışacaq. Nəyə görə deyirəm, hamımızın sevdiyi? Çünki bildik, bilmədik, lazım oldu, olmadı. Bir azacıq nasazlayan ki, məl atırıq antibiotiklərə. Antibiotiklər müəyyən zaman aralıqları ilə gün ərzində bir neçə dəfə və hətta deyim ki, bəzən 2-3 gündən bir təyin oluna bilər. Bu barədə Səhiyyə Nazirliyinin mütəxəssis eksperti terapevt Zakir Quliyev Səhiyyə Nazirliyinin rəsmi Instagram səhifəsində canlı yayımda məlumat verir. Bu sözlərinə görə antibiotikləri eyni saatda və düzgün aralıqda istifadə etmək lazımdır. Təkcə əslində mənim bildiyim qədərilə bu bütün antibiotiklərə yox, bütün dərmanlara lazımdır. Bütün dərmanları qəbul edən zaman eyni saatda qəbul etmək lazımdır.
Əks halda müalicənin effektləri nəticə itibarilə aşağı düşür. Nəticədə bu da xəstəliyin ağırlaşmasına gətirib çıxara bilər. O həmçinin bildirib ki, xəstəliklərlə yanaşı bəzi virus xəstəlikləri də özünü oxşar simptomatika ilə biruzə verə bilər. Belə olan halda sadəcə simptomlara əsaslanaraq eyni antibiotikdən istifadə olunması yol verilməzdir. Çünki virus mənşəli xəstəliklərdə antibiotiklər effektsizdir. Sadəcə virus yox, eləcə də bakteriya mənşəli xəstəliklərə baxsaq, görərik ki, bir xəstəliyi bir yox, bir neçə bakteriya törədə bilir və hərəsinə uyğun antibiotiklər isə fərqlidir. Belə hallarda antibiotik istifadəsi bakteriyalarda antibiotika qarşı rezistentlik yaradır və gələcəkdə xəstənin müalicəsində böyük çətinliklərə gətirib çıxarır. Zakir Quliyev bildirib ki, antibiotik istifadə etməzdən əvvəl mütləq həkimlə məsləhətləşmək tövsiyə olunur. Qeyd eləyək ki, hər il noyabr ayında Dünya Səhiyyə Təşkilatının təşəbbüsü ilə ümumdünya antibiotiklərdən düzgün istifadə həftəsi keçirilir. Məqsəd isə nədir? Məqsəd infeksiyaların antibiotiklərə davamlılığı problemi haqqında bütün dünyada insanların məlumatlıq səviyyəsini yüksəltmək və geniş ictimaiyyəti, səhiyyə işçilərini və siyasi qərarlar qəbul edən şəxsləri bu problemin daha geniş yayılmasına imkan verməyən qabaqcıl yanaşmaları tətbiq etməyə istiqamətləndirməkdir. Bax belə, bugünlük sizə çatdırmaq istədiyimiz xəbərlər bunlardan ibarət idi. Sabah yenə eyni saatdə, eyni məkanda. Hər vaxtınız xeyir demək ümidi ilə sizdən ayrılıram. Görüşənə dək.